Əziz kanal izləyiciləri, Tarqovda, Əlövsət Quliyev küçəsində. Gördüyünüz bu obyekt satışdadır. Küçəyə baxan 2 pəncərəsi və 1 qapısı var. Birinci mərtəbə və mənfi 1-dən ibarətdir. 100 kvadratda obyektimiz. Girik obyektə. Bax, təmiri gördüyünüz kimidir. Bu formada təmiri var. Kondisioneri, havalandırması, təhlükəsizlik sistemi. Bura əvvəl gözəllik salonu olub deyə. Burada bəzi gözəllik salonunun alətləri qalıb. Bura bizim sanitar qovşağımız. Və düşürü mənfi 1-ə. Pilləkənlərlə mənfi 1-ə düşürür. Burada isə bu formada. Öncədən mətbəx olan bu hissəmiz var və burada da belə bir otaq var. Əziz dostlar, vaxt itirmədən qeyd edirəm ki, bu obyektin satış qiyməti 800 min manatdır. İcarə qiyməti isə 3000 manat start qiymət təklif olunur. Kim üçün maraqlıdır bu obyekt, bizlə əlaqə saxlasın. Real alıcıya indirimlər olacaq. Barter təkliflərini də eşitməyə hazırıq. Təmirdən yeni çıxıb. Yenilənib obyekt. Gördüyünüz, bax, bu şəraitə gəlib. İndi kimə maraqlıdır? Biz nə əlaqə saxlasın, danışaq. Əlimizdən gələn köməkliyi göstərək. Bu da küçənin, bax, qabaqda. Belə bir 4 maşınlıq parkovka yeri var. İşlək küçədir. Yanında bir dənə gözəllik salonu, 2 pub var. Və bu Novostroyka bina var. Bunu da ağ binanı Tarqovda çoxları tanıyır. Çox bahalı bir yaşayış kompleksidir. Buradan isə Tarqovunu mən görürəm. Əsas küçəsini, Nizami küçəsini. Baxın, şərait budur. Kimə maraqlıdır, biz nə əlaqə saxlasın. Kanalımıza abunə olmağı unutmayın. Hər kəsə uğurlar.